Bəzən yığışırıq, motivasiya, məşqdə hər şey qaydasında. Oyuna çıxırıq bəzən. Yəni istədiyimiz kimi getmir. Alınmır. Nədir bilmirəm, yəni alınmır. Biz sezona çox pis başladıq deyə bütün futbolculara, komandaya təzyiq var deyə. İstər-istəməz futbolçu da yəni psixoloji olaraq çox pis təsir edir. Fikir eləyir, nə bilim təzyiqlər çoxalır. Hər oyuna biz sən necə çıxırsan ki? Yəni bu oyunu mütləq udmalıyıq da, bunu dussaq belə olacaq, elə olacaq. Amma biz profesyonel yanaşmaq lazımdır işə.